Birləşmiş Ştatların Ermənistana təzyiqi nə ilə ölçülür? Nədən öz əksini tapıbdır? Çünki Paşinyan açıqlamasına heç bir təzyiq yoxdur orada. Yəni, biləsiniz. Birincisi, Paşinyanın və Mirzoyanın New York'da söylədikləri bütün bəyanatlar. Güya bunlar sülh istəyirlərmiş. Güya sülhdən ötəri bunların ürəyi keçirmiş, amma Azərbaycan bunların şərtlərini qəbul etmir və sülhə gəlmir. Bütün bu kampaniya Azərbaycanı qaralamağa yönəlmiş bir erməni kələyidir. Bunun başqa adı yoxdur. Çünki Paşinyan deyir ki, gəlin 13 maddəni razılaşaq. Razılaşdırılmış maddələr üzrə hansısa bir sənəd imzalayaq. Azərbaycanın sülhə yönəlik tələblər ortadadır. Ermənistan üçtərəfli imzaladığı bəyanatdan boyun qaçırdır. Zəngəzur dəhlizinin açılmasından müqavimət göstərir. Konstitusiya dəyişikliyindən boyun qaçırdır. Minski qrupu həmsədrliyinin sınıf vasitəçiliyindən boyun qaçırdır. Yəni, onun ləğvindən. Yəni, sülhə doğru gedən bütün yolları əngəlləyən Paşinyan indi beynəlxalq müstəvidən istifadə edib, bütün gücü ilə sülh barədə moizə oxuyub və dünyaya çatdırmaq istəyir ki, biz sülh istəyirik, Azərbaycan istəmir. Qayıdaq elə o məsələyə, Mehmet Bey, konstitusiya ilə bağlı məsələni istərdim bir qədər bunu təhlil edək ki, Paşinyan həqiqətən mi konstitusiya az öncə səsləndirdim ki, biz məhkəmə müraciət eləcək, əgər ehtiyac olsa, dəyişiklik olacaq və s. və ilaxır, əgər ehtiyac olmasa, hansısa bu məsələ yenidən nəzərdən keçiriləcək kimi. Paşinyan sizcə həqiqətən konstitusiya məhkəməsinin qərarını mı gözləyir ki, nəsə bir dəyişiklik olsun, yoxsa bir növ məsuliyyəti öz çiynindən atmağa mı çalışır ki, nəticə nə çıxsa, bu mənim verdiyim bir qərar deyil, konstitusiya məhkəməsinin verdiyi qərardır. Əsla səmimi deyil və siz dünya ermənilərinin içərisində sülh istəyən bir nəfər erməni tapa bilməzsiniz. Azərbaycanla Türkiyə ilə sülhə gəlmək erməni cəmiyyətinin ideologiyasını məhvi deməkdir. Onların durduqları zəmin, müstəvi Azərbaycana və Türkiyə qarşı nifrət zəminidir. Ona görə Paşinyan sadəcə erməni cəmiyyətinin içərisində olan bütün qüvvələrdən çəkinir. Daşınaqlardan, erməni kilsəsindən çəkinir. Erməni cəmiyyəti sülhə hazır deyil, sülh istəmir. Xüsusilə Azərbaycanla və Türkiyə ilə. Hələ-hələ konstitusiyasını bir qanun konstitusiyanı dəyişərlər. Maddələri rəsmi olaraq dəyişməyi ümumiyyət də istəmir. Paşinyan onu həzm etdirə bilmir. Birinci, Paşinyan özü həmin qəbilənin bir nümayəndəsi kimi Azərbaycanla sülhdən danışdıq. Bütün məsələlər qeyri-səmimidir. Nədən Paşinyan bugün istəyir ki, dünyanı inandırsın ki, Ermənistan sülh istəyir, Azərbaycan istəmir. Çünki bugün ona Azərbaycanla istənilən bir sənədi imzalayıb, amma cəmiyyətinə onu qələbə kimi satmaq gərəkdir. Desin ki, bax, konstitusiyanı dəyişmədim. Minski qrupu həmsədrlik institutunun vasitəçiliyindən imtina etmədim. Azərbaycanın heç bir tələbin yerinə yetirmədim. Zəngəzur dəhlizini açmadım. Amma sənəd imzaladıq və bundan sonra artıq diplomatik münasibətlər, kommunikasiyaların açılması, Türkiyə ilə sərhədin açılması və s. Bu, sonraki etapa doğru addımlar atsın. Amma konstitusiyanı biz indi dəyişməyəcəyik. Verəcəyik konstitusiya məhkəməsinə, imzaladığımız sənədi uyğun gəlməzsə, onda dəyişərik, konkret situasiya yaranacaq. Bir növ vaxt qazanmağa mı çalışır, Mehman Bey? Nəzərə alsaq ki, bir təklifi də var. Həm vaxt uzadır, həm yeni bir şərait yetişər deyə gözləyir, həm də ona verilmiş sifarişləri yerinə yetirir. Sizin və bizim səsləndirdiyimiz bütün bu fikirlər Ermənistana təzyiq edirmiş deyilən Birləşmiş Ştatların strateqlərinin hazırladığı plandır. Niyə Birləşmiş Ştatlar burada sülh istəsin? Nədən Rusiya burada sülh istəsin? Bunu bizim cəmiyyətimiz anlamalıdır, bir dəfəlik qəbul etməlidir ki, bu bölgədə sülh istəyən yalnız Azərbaycanla Türkiyədir. Nə Ermənistan, nə İran, nə Rusiya, nə Birləşmiş Ştatlar, nə Fransa burada sülh istəmir və ona görə də mübahisənin qalmasını istəyirlər.